Salyanda kütləvi dava zamanı 2 nəfər bıçaqlanıb. Hadisə ötən gün axşam saatlarında Salyan şəhərindəki 9 mərtəbəli yaşayış binasının yaxınlığında parkda baş verib. Belə ki, kütləvi dava zamanı rayonun Bəydili kənd sakini 1994-cü il təvəllüdü Tərlan Əhmədoğlu Qasımov və aşağı Kürkənd sakini 1995-ci il təvəllüdü Təhmasib İbadoğlu Şirəliyev naməlum şəxs və ya şəxslər tərəfindən bıçaqlanıb. Yaralılar Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Hər iki yaralı cərrahiyyə blokuna qaldırılaraq əməliyyat olunub. Daha sonra Tərlan Qasımov reanimasiya, Təhmasib Şirəliyev isə cərrahiyyə şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Siqaret çəkirsən? Çəkir. Nətər oldu ya, sən? Harada olmuşdu? Çəkdiyi yerdə, Səlyanda. Səlyanda harada? 9 mərtəbə olmuş. Burada? Dostum, yəni dostum. Mən evdən gəlib, ayran alıb qayıdım, arıydım evə. Dünən Bakıdan gəlmişim. Gəldim, çatdım, gördüm ki, dostumu təkiliyiblər. Saldılar, boynundan tutub. Gəldim ayırmağa. Həmin biri 5-6 dəyə uşaq idi. Onda da bıçaqladı, vurdular. 200 lira vurdular. Xəstə Qasımov Tərlan Əhmədoğlu Salyanın Mərkəzi Xəstəxanasının cərrahi şöbəsinə qarın boşluğunun kəsilib deşilmiş yaralanması, qaraciyərin zədələnməsi ilə daxil olub, qanaxma saxlanılıb, əməliyyat olunub, əməliyyatdan sonra reanimasiya şöbəsindədir. Hal-hazırda xəstənin vəziyyəti stabildir. İkincisi döş qəfəsindən yaralanmadır, o cərrahi şöbədədir. İlkin cərrahi yardım alıb, daxilə keçməyən yaralanmadır. Onun da vəziyyəti stabildir.